Uzun illərdir ki, Sabunçu vağzal ətrafında həftənin şənbə və bazar günləri fəaliyyət göstərən xalq arasında Rus bazarı və ya Pit bazarı adlanan yerdən Kanal 13 xüsusi reportaj hazırladı. Bu bazarda demək olar ki, nə istəsən tapmaq olar. Qədim əşyalardan tutmuş, məişət, geyim, heyvanlara qədər. Müşahidələrimiz onu göstərdi ki, bu bazarda satıcılar da, alıcılar da razıdır. Necə deyərlər, alan razı, satan razı. Bunu kim yığıb, necə yığıb? Bunu belə, bax, VSB-də verirsən, motorunu alırsan elə, orada şey var, bunu yığan usta var. Aparsan ustanı, mafiyyətlər. Aparsan ustanın yanına, usta özü yığır, verir, götür, gəlsin. Heç bir problem də yox. Sür, pollu bak benzinlə 130 kilometr yol gedir. Pollu bak da 1 litr, 2 litr tutur, yoxsa? Litr yarım. Litr yarıma 130 kilometr yol getmək. Hı. Bu həm də, yəni, adi bir sovet kimi istəyir. Həm, hə, dana, elə bir yoruldun, elə. Ki, motoru xoğduysan, istən belə də VSB-t kimi də gələn istifadə elə sür, gəlsin. Ha, ki. Neçə versin? Hə? Neçə versin? Kim nə versin o? Bunlar xüsusi, yəni, paro deyək. Hə, hə, öz paro damızdır. İstəyən birində gəsir. Öz paro olmasın, deyək. Özü istəyək, sağlar. Hə, bir də ilk dəl şəkil çəkdirməmişdim, onu da çəkdirdim. Yerlidir, nə bu? Bəli, bəli, öz əytimdir, 5 dağdan. Başqa, sağ qalın. Layıq alalım.